Сегодня в городе Кастамону завершилась своя работа. Kastamonu'da Türk Soyun Mədəniyyət Nazirlərinin daimi şurası bir neçə mühüm tarixi qərar qəbul etdi. Onlardan biri də Türk dünyasının mədəniyyət paytaxtı estafetinin 2019-cu ildə Qırğızıstanın Oş şəhərinə keçməsidir. Oş şəhəri Türk dünyasının mədəniyyət paytaxtı statusunu Türkiyənin qədim Kastamonu şəhərindən qəbul edir. Bu Qırğızıstan üçün sevindirici və məsuliyyətlidir. Türk dünyasını Qırğız torpağında qarşılamağa hazırıq və hamını ölkəmizə dəvət edirik.